Bu baxımdan Bakının Mərdəkan qəsəbəsindəki 123 nömrəli tam orta məktəbin fəaliyyəti təqdirə layiqdir. Bugün Respublikamızda təhsilin inkişafı ilə bağlı mühüm islahatlar həyata keçirilir. Bu islahatların əsas məqsədi Azərbaycan təhsil sistemini dünya təhsilinə inteqrasiya etmək və nailiyyətlər qazanmaqla bağlıdır. Bunun üçün təhsil islahatlarının uğurla həyata keçirilməsi üçün ilk növbədə ümumtəhsil məktəblərində güclü idarə etmə mexanizmi və zəngin maddi-texniki baza ilə təmin olunmalıdır. Məktəbimizin zəngin maddi-texniki bazası var. Kompüter otaqları, 9 sinif otağında interaktiv dərslərin keçirilməsi üçün elektron lövhələr quraşdırılmışdır, prometan lövhələr quraşdırılmışdır. Qeyd edək ki, 123 nömrəli tam orta məktəb Respublikamızın ən qədim təhsil ocaqlarından biridir. 120 ildən artıq bir dövrdə fəaliyyət göstərən bu məktəbin zəngin təhsil ənənələri var. Xalqımızın maarifpərvər oğlu Hacı Zeynalabdin Tağıyev tərəfindən inşa edilmiş bu məktəbin 120 yaşı vardı. Hacı Zeynalabdin Tağıyev Mərdəkanda yaşayan kasıb balaları üçün bu məktəbi inşa etməkdə məqsədi o idi ki, 50 nəfərdən ibarət olan həmin o şagirdlər bu məktəbdə savad öyrənsinlər və xalqının dəyərli insanları olsunlar. Gələcəkdə xüsusilə bağlarda işləməkdən ötürü aqronom peşəsinə yiyələnən bu uşaqlar doğrudan da illər ötdü, çox böyük Azərbaycan xalqının nümayəndələrinə və onların layiqli vətəndaşlarına çevrildilər. Hal-hazırda illər ötmüş, bu məktəbi minlərlə məzunlar bitirmişdir. 120 ilin ərzində bu məktəbi bitirmiş məzunlar ölkəmizin, respublikamızın müxtəlif sənaye və sahələrində elm ocağında çalışan insanlardılar. Mən deyərdim ki, bu qocaman elm ocağı əsaslı təmirdən sonra ikinci həyatını başlamışdır. Müəllimlərimizin və şagirdlərimizin təlim təhsillə məşğul olmağımızdan ötürü hər cür şərait yaradılmışdır. 2007-ci ildə isə İkinci korpus Təhsil Nazirliyi tərəfindən tikildi və o həmin korpusda şagirdlərimizin ixtiyarına verildi. İndi çox geniş otaqlarda, çox geniş şəraitə imkanı olan, müasir tələblərə cavab verən şəraitdə şagirdlərimiz təhsil alırlar. Son illər yeni tədris korpusunun tikilib istifadəyə verilməsi və sinif otaqlarının müasir texniki avadanlıqlarla və dərs vəsaitləri ilə təmin edilməsi məktəbdə şagird sıxlığını aradan qaldırmaqla yanaşı tədrisin keyfiyyətini də xeyli yaxşılaşdırıb. İndi burada bütün dərslər müasir texnologiyalarla və elektron üsullarla keçirilir. Peşələr hamısı gözəldir. Belə bir layihə üzrə biz tez-tez şagirdlərimizi, sənayimizin və kənd təsərrüfatımızın müxtəlif sahələrinə aparır məsələlərində olub və şagirdlərimizin hansı peşənin gözəldir sualına cavab verməsinə və gələcəkdə özlərindən sənət seçməkdə onlara bir növ köməklik etmək məqsədi ilə həmin o məsələlərin kollektivi ilə şagirdlərimizin görüşlərini keçirir və bu da onların gələcəkdə öz mövqələrini tutmaqda onlara köməklik edir. Böyük Vətən müharibəsində və Qarabağ döyüşlərində döyüşən veteranlarımızla tez-tez uşaqlarımızın görüşlərini keçirdirik. Çünki bu görüşlər canlı olaraq həmin insanların o döyüşlər haqqında olan məlumatlarını şagirdlərimizə çatdırmaqla onlarda vətənpərvərlik hissini daha da aşılandırır və onların gələcəkdə xalqına layiqli bir vətəndaş kimi yetişməsində bu insanların çox böyük rolu vardır. Bizim müəllimlərimiz çox çalışırlar ki, şagirdlərimiz müasir baxımdan hər tərəfli bir vətəndaş kimi yetişsinlər. Bu işdə mən onlara uğurlar diləyirəm. Müəllimlərimiz müasir tələb baxımından bütün treninglərdən keçmişlər və öz ixtisaslarının təkmilləşdirilməsi üçün hər gün, hər an çalışırlar və keçdikləri, öyrəndiklərini öz dərslərinə tətbiq etməklə şagirdlərin təlim tərbiyəsi sahəsində qazandıqları uğurları daha da artırmaq üçün var güclərini sərf edirlər. Müzik
123 nömrəli məktəbdə şagirdlərin mütailə və nitq qabiliyyətlərinin inkişafına, onların hərbi vətənpərvərlik ruhunda tərbiyə olunmasına və bir şəxsiyyət, vətənə layiq bir övlad kimi formalaşmasına da xüsusi fikir verilir. Məktəbin zəngin kitabxanası var. Burada şagirdlərin istənilən bədii ədəbiyyatla, dərslik və elmi metodik vasitələrlə tanış olmaq imkanları var. Məktəbdə müntəzəm olaraq istedadlı şagirdlərin əl işlərindən ibarət sərgilər təşkil olunur, onların istedad və bacarıqları nümayiş etdirilir. Təsadüfi deyil ki, məktəbin şagirdləri Respublika səviyyəli əl işləri sərgilərində də iştirak edərək layiqli yerlər qazanıblar. İdman və hərbi vətənpərvərlik tərbiyəsinə həsr olunmuş tədbirlərdə, fən olimpiadalarında və intellektual oyunlarda da iştirak edən şagirdlər öz uğurları ilə məktəbin adını həmişə uca tutublar. Dərslərimiz gördüyünüz kimi də sinif otaqlarında elektron lövhələrlə keçirilir, mimio lövhələr qurğularından istifadə olunur. İdman zalımız uşaqların istifadəsindədir ki, zalın da bütün standartlara uyğun olan avadanlıqlarla təmin olunmuşdur. Məktəbimizin zəngin kitabxanası vardır. Təhsil Nazirliyinin şagirdlərin mütaliə vərdişlərinin təkmilləşdirilməsi və onlarda mütaliə mədəniyyətinin formalaşdırılması barədə əmr vermişdir və bununla bağlı 6 yanvar 2015-ci ildə əmr imzalamış və məktəblərə göndərmişdir ki, məktəblərdə mütaliə vərdişlərini formalaşdırmaq üçün, inkişaf elətdirmək üçün tədbirlər planı hazırlasın. Bizim məktəbimizdə də geniş tədbirlər planı hazırlanıb. Məktəbdə tez-tez mədəni kütləvi tədbirlər keçirilir. Belə tədbirlər şagirdlərin intellektual səviyyələrini və dünya görüşlərini inkişaf etdirir. Məktəb öz fəaliyyətində dostluq əlaqələrinə də üstünlük verir, bu istiqamətdə təşkil olunan layihələrdə yaxından iştirak edir. Vaxtaşırı təşkil olunan gəzintilər və ekskursiyalarda şagirdlərin dünya görüşünə və müstəqil fəaliyyət göstərmələrinə kömək edir. Şagirdlərimiz Türkiyənin Neft Şəhər Altın Yıldız Kollecin şagirdləri ilə dostluq əlaqələri yaradı. Öz məktəbimizin belə bir qardaşlaşmış məktəblər layihəsində iştirakı münasibəti ilə məktəbimizin şagirdləri o Altın Yıldız Kollecində olmuş, Neft Şəhərdə bir çox mənzərəli yerləri gezmiş və həmin o məktəbin şagirdləri ilə dostluq əlaqələri yaratmışıq. Bu illəri 100 illiyini qeyd edəcəyimiz Çanaqqala döyüşlərində həlak olmuş azərbaycanlı balalarımızın və türk əskərlərinin məzarını bir qrup bəylər və şagirdlərimiz ziyarət etmiş və orada olan şəhidə məktub layihəsində biz iştirak etmişik. Və bu, bizim şagirdlərimizin iki xalq arasında nümayəndələrinin bir-birinlə daha çox dostluq əlaqələri yaratmasında çox böyük rolu vardır. Ölkəmizi tanıyaq layihəsində bizim şagirdlərimiz Azərbaycanın müxtəlif regionlarında olmuş. Təhsil Nazirliyi, Gənclər və Turizm Nazirliyi, İcra Hakimiyyətinin, Daxili Qoşunların, Həmkarlar Təşkilatının yolu ilə şagirdlərimiz Azərbaycan Respublikamızın müxtəlif regionlarında olmuş və təbiətimizi, bizim oradakı olan tarixi yerlərimizlə tanış olmaqla bərabər təbiətimizi öyrənir və həmin o təbiətdə öz asudə vaxtlarını səmərəli keçirməkdən ötürü çox çalışırıq. Ötən il məktəbi bitirən məzunların əksəriyyəti tələbə adını qazanıb. Onların sırasında 600-dən yuxarı bal toplayan məzunlar da var. Məktəbin pedaqoji kollektivi tədrisini, təlim və tərbiyənin keyfiyyətini artırmaq üçün öz peşə fəaliyyətlərindən səmərəli istifadə etməyə çalışır. Ötən il məktəbimizin 41 məzunu olmuşdur. Bunlardan 32 nəfər ali məktəblərə ərizə vermiş. O 19 nəfəri Respublikanın ali məktəblərinə qəbul olmuş. O cümlədən 2 nəfər Heydər Əliyev adına ali hərbi məktəbə daxil olmuş. 4 nəfər Türkiyə Respublikasının ali məktəblərinə daxil olmuş. Yəni, ümumilikdə məktəbimiz 67% nəticə göstərmiş qəbul faizinə görə. 600-dən yuxarı bal toplayan bir şagirdimiz olmuşdur. 2 şagirdimiz 500-dən yuxarı bal toplamışdır. Bu günləri də məktəbimizin 11-ci sinif şagirdi
əlaçıdır. Hal-hazırda, yəni qızıl medala namizəddir. Onlar Respublika Olimpiyadalarında da iştirak eləyib. Məktəbimizdə istedadlı şagirdlərimiz çoxdur. Onların əl işləri sərgilərdə nümayiş elətdirilir. Deməli, 11-ci sinif şagirdi Cavid Xudaverdiyevin rəsm əsərləri Çelyabinskdə, Türkiyədə, Gürcüstan Respublikasında nümayiş etdirilib. Təhsil sistemində aparılan bütün islahatlar onun inkişafına xidmət edir. Təhsildə qazanılan uğurlar isə təkcə pedaqoji kollektivlərin yox, həmçinin cəmiyyətin və dövlətin uğurudur.